Salam, hər vaxtınız xeyir. Bu günləri mən, Nurlan və Ramazan sizə Atomata haqqında danışmaq istərdik. Atomata nədir və haralarda tətbiq olunur? İlk öncə Atomatanın tətbiqi barəsində bir-iki söz demək istərdim. Atomata liftdə, lift qurğularında, ondan sonra pultda, yenə harda ola bilər? Kofe aparatında, machine, ingilis dilində yazaq machine. Ondan sonra təyyarənin balanslaşdırma sistemi. Bəli, təyyarənin balanslaşdırma sisteminə də öz tətbiqini görübdür. Atomatalar neçə yerə bölünür? Beləliklə, atomatalar iki cür olur. Birincisi DFA, yəni Deterministic Finite Automaton. İkincisi isə NFA, yəni Non-Deterministic Finite Automata. Lakin biz bu günləri yalnız DFA haqqında danışmaq istərdik. Yəni Deterministic Finite Automata. Başlayaq. Beləliklə, DFA-yı izah etməkdən ötürü gəlin sadə bir DFA quraq. Sadə bir DFA. Bir, sıfır, sıfır. Beləliklə, bu da bizim sadə DFA-imizdir. Qeyd edək ki, DFA iki operasiya yerinə yetirə bilir. Onlardan birincisi true, yəni qəbul edirəm. Qəbul edirəm. İkincisi isə false-dur. False, yəni qəbul etmirəm. Qeyd edək ki, DFA-ın qəbul etdiyi sözlərə DFA-ın language, yəni dili deyilir. Lakin qeyd edək ki, DFA-ın müəyyən olunması üçün onun kriteriyaları ödənilməlidir. Yəni, onu izah edən müəyyən şərtlər, kriteriyalar olmalıdır. Bunlar nədirlər? Gəlin, bunları izah edək. Ümumiyyətlə, bir şeyin kriteriyalarını izah etməkdən ötürü adi bir nümunəyə baxaq. Məsəl üçün, stol. Stolun nəyi ola bilər? Gəlin, biraz düşünək. Stolun rəngi, uzunluğu, eni və s. Deməli, stol olması üçün gərək bu kriteriyaları ödəsin. Həmçinin də DFA-ın öz kriteriyaları var. DFA-ya ödənilməsi üçün onun 5 əsas kriteriyası ödənilməlidir. Bunlar hansılardır? Sigma, ondan sonra Q, Q0, F və deltadır. Deməli, belə. Bu 5 ödənildikdə bizim qurğumuz artıq deterministik finite automata, yəni yekun automatan sayıla bilər. Gəlin bunlarla daha yaxından tanış olaq. İlk öncə Q. Q nədir? Q ingilis dilində set of states. Azərbaycan dilində
başlanğıc və son nöqtələrin çoxluğudur. Başlanğıc və gəlin yekun yazaq. Yekun nöqtələrin çoxluğudur. Daha sonra F. F nədir? F ingilis dilində final stage, set of final stage, yəni yekun nöqtələrin çoxluğudur. Daha sonra Q0, yəni initial state, başlanğıc nöqtəsi. Daha sonra sigma. Sigma nədir? Sigma set of letters, alfabet, daha doğru desək. Yəni DFA-nin qəbul edəcəyi sözlərdir. Və yaxud da ki, hansısa bir işarələr ola bilər, rəqəmlər ola bilər, hər nə isə. Verilən sözlərin, elementlərin, bəli, Azərbaycan dilində verilən sözlərin, elementlərin çoxluğudur. Və delta. Delta ingilis dilində set of rules, yəni DFA-nin verilən qaydalarının çoxluğudur. Bəli, çoxluğudur. Gəlin bunlarla daha yaxından tanış olaq. Gəlin bunlar haqqında daha dəqiq baxaq. Deməli belə, Q. Q bayaqları vurğuladığım kimi başlanğıc və yekun nöqtələrin çoxluğu olduğu üçün içində F, Q0 və digər nöqtələri cəmləyir. Daha sonra F, yəni yekun nöqtələrin çoxluğu. Yekun nöqtələrin çoxluğu F. Qeyd edək ki, yekun nöqtələrin çoxluğu Q, yəni bütün nöqtələrin çoxluğunun alt çoxluğudur. Q0 isə Q-nun bir elementidir. Yəni başlanğıc nöqtəsi bütün nöqtələrin bir elementi olur. Qeyd edək ki, bir atom ən azı bir dənə nöqtəsi ola bilər. Beləliklə, bir DFA ən az bir nöqtədən ibarət ola bilər və bu nöqtə Q0-dur. Bunu pozaq. Daha sonra sigma. Sigma, yəni bizim alfabetimiz. Bir nümunə olaraq sizə 1-0 və yaxud da ki, ABC haqqında danışa bilərəm. 1-0, daha doğrusu yaza bilərəm. Və yaxud ABC və yaxud da ki, AB, sonra nə bilim, nəsə C, D və s. Aha, nəhayət gəldik sigmaya. Yəni atomatın şərtləri. Sigma ümumiyyətlə nədir? Nədən ibarət olur? Sigma, Q və belə delta Q və sigmanın vurulmasından əmələ gəlir. Məsələn, əgər sigma 1 və 0 elementlərindən ibarətdirsə, gəlin bunu böyüdək, biraz özümüzə yer edək. Əgər sigma 1 və 0 elementlərdən ibarətdirsə, bizim deltamız bu cür nə olacaq?
Hə, və yaxud Q Q0 və Q finaldan ibarətdirsə, bunu da qeyd etmək mütləqdir. Çünki Q həmçinin də bir çox nöqtələrdən ibarət ola bilər. Beləliklə, gəlin formula qoyaq bunları. Q sigma, sonra Q0, QL, 1, 0. Gəlin bunu izah etməkdən ötürü sadə bir atomata çəkək və onun üzərində bu şərtləri izah edək. Yəni alınan cavablar bizim atomatamızın şərtləri olacaq. İlk növbədə Q0 1, Q0 0, Q final 1 və Q final 0. Yəni bu bizim mümkün olan variantlarımızdır. Bu variantlardan biz şərtlər quracağıq. Gəlin sadə atomata çəkək. Sadə atomata. Hə, Q0, QF. İndi sadə atomata üzərində bunu izah edəcəyik. Deməli belə. Sarı rəngi götürək. Sarı rəngi. Belə. Example. Gəlin bu atomatanın üzərində biz deltanın şərtlərini verək. Bizim atomatada Q0-da 1-i qəbul etdikdə hara doğru gedir? Q finala doğru gedir. Gəlin Q finala doğru bir dənə ox çəkək. Daha sonra Q0 0-nu qəbul etdikdə, yəni 0-ı qəbul etdikdə Q0-ya, Q final 1-i qəbul etdikdə Q finala və Q final 0-nu qəbul etdikdə, yəni 0-ı qəbul etdikdə Q finala doğru gedir. Beləliklə biz öz atomatamızın şərtlərini vermiş olduq. Daha sonra nümunələr üzərində Ramazan sizə atomatanı başa salacaq. Hər vaxtınız xeyir, mən Nurlanın izahına bəzi detalları qatmaq istəyirəm. Beləliklə, atomatanın kiçik bir sxemini çəkək. Bu sxem üzərində çox da başınızı yormayın. Çünki birazdan hər şeyi dəqiqliyinə kimi sizə çatdırmağa, izah etməyə çalışacağam. Deməli, başlayaq nədən? Başlayaq epsilondan. Epsilon Azərbaycan əlifbasında Y hərfinə oxşar hərflə işarə olunub və nöqtələr arasında keçidi bildirmək üçün istifadə olunur. Bu, hərflər çoxluğundan ibarət ola bilər. A və rəqəmlər çoxluğundan ibarət olar. 1, 2, B və yaxud da 1. İstənilən bir kombinasiyonu seçə bilərik. Kombinasiyanı. Deməli, əlifba olduğu üçün hərflər çoxluğundan ibarətdir və rəqəmlər çoxluğundan ibarətdir. 1, 0 və yaxud A, B və yaxud nə yaza bilərik burada? İstənilən bir kombinasiya. A, D. Aha. Deməli, ingiliscədə bunun adı alfabetdir və yadda saxlayın ki, hərflər çoxluğundan ibarət olunur. Atomatanın əlifbası deyək buna. Deməli, indi avtomatını daha dəqiq çəkək. Bunlardan qurtulaq. Deməli, istəyirəm ki, indi əlifbamız sıfırlardan və birlərdən ibarət olsun. İxtiyari şəkildə bunu nömrələnməsini aparaq. 1 və 0 yazaq.
Ya da ki, bura 0 yazmayaq, hələ ki, başımızı qarışdırmayaq. Hər bir çıxışa ayrı bir rəqəm yazaq. 1, bura təkrar 0, beləliklə. Deməli, bir şeyi burada nəzərdə saxlayın ki, deməli, bir nöqtədən ancaq fərqli sayda 2 dənə burada əlifbamız 2 dənə rəqəmdən ibarət olduğu üçün 2 dənə çıxa bilər. Yəni, üçüncüsü çıxa bilməz. Çünki eynidir. Adından da məlum olduğu üçün deterministik finite automata. Yəni ki, məlum, məhdud, automat. Belə. Deterministik. Yəni ki, bir nöqtədən ya 1 çıxmalıdır bu avtomataya əsasən, ya da 0. Niyə? Çünki əgər 2 dəfə 0 çıxsa, bizə məlum olmayacaq ki, hansı tərəfə gedək. Bu 0 göstərdiyi tərəfə ya da bu 0. Burada 2-1 yazaq məsələn. 1 və aşağıda 1. Bilməyəcək ki, hansı tərəfə gedir. Ona görə bu səhvdir. Bu deterministik deyil. Deterministik 1 və 0-lardan ibarət olur. Əgər əlifbamız 1 və 0-dırsa, təkrar deyirəm. Və bunları silək, yadda saxlayın. Deməli, bunlardan əlavə şeylərdən qurtulaq. Deməli, belə. Burada da bir 0 əlavə eləyək. Keçək indi Q-lara. Q nə idi? Q-lar state idi. Yəni ki, mövqe. Bu, dairə şəklində işarə olunurdu. Və bu deterministik finite. Yenə fikir verək ada. Finite. Yəni ki, məhdud sayda statelərdən, mövqelərdən ibarət olur. Bu 100 ola bilər, 10 ola bilər və s. 110 və s. ola bilər. Bunu da yadda saxlayın. Deməli, burada bu mövqedir. Digər mövqelərdə başa salım. Q0 nədir? Buna başlanğıc nöqtəsi deyilir. İşarələməsi belə yox, belədir. Bunda bizdə harda var? Buna bu yazım ki, yadda qalsın ki, başlanğıcdır. Və bizdə ən birinci yazdığımız elə Q0'dır. Başlanğıc nöqtəsi. Initial state ingiliscə. Sonra gəlin bunu təmizləyək və aydın bir şəkildə çəkək. Bu bizim başlanğıc nöqtəmiz olsun. Bu növbəti state'imiz və bu da növbəti state'imiz olsun. Nömrələnməsini aparaq. 1, 0, burada 0 qaytarsın, 1 yox. Burada, çünki finite, deterministik idi. Düzdür. F nədir? F odur ki, final state, yəni ki, axırıncı nöqtəmiz. Hansı ki, əməliyyat yerinə yetirdikdən sonra qəbul olunur. Qəbul olunduqda bu nöqtəyə çatır. Əgər bu verdiyimiz hərflər bu nöqtəyə çatsa, deməli bu qəbul edilib. Qəbul olunduğu nöqtədir. Bunun işarələməsi necədir? State-dən fərqi ortasında bir nöqtəsi olmasıdır. Deməli, müxtəlif kitablarda müxtəlif fikir ola bilər, amma məqsəd eynidir. Bu Q0'dır, bu Q-dur, bu da nəzərinizə çatdırım ki, Q0 da Q-nun elementi, bunu bir yerə qeyd eləyək. Q-nun yox, bura qeyd edin. Bu Q-nun elementi olduğu üçün bu da Q-dur. Q çoxluğunun elementidir. Buna Q da deyə bilərik. F də Nurlanın dediyi kimi Q çoxluğunun alt çoxluğudur. Nədir? Alt çoxluğudur. Deməli, indi keçək nəyə? Deltaya. Delta nədir? Bizə delta qaydaları göstərir. Yəni ki, 1 ilə keçək, 1 ilə getsək hansı mövqeyə çatarıq və yaxud 0 ilə getsək hansı mövqeyə çatarıq. 1 ilə getsək, məsələn, Q1-ə çatarıq, birinci state-ə. 2 ilə, məsələn, 0 ilə getsək Q0-da qalarıq. Belə. İndi isə keçək bir misal üzərində daha aydın izaha.
Bəli, deməli, nə edirik? Misal üzərində başa salmağa keçirik. Atomatamızı qurmazdan əvvəl onun alfabetini, yəni ki, əlifbasını təyin eləməliyik. Deyək ki, bu sıfırlardan və birlərdən ibarət olsun əlifbamız. Sonra bizə mövqələrin sayı, nöqtələrin sayı lazım. Nöqtələrin sayı deyək ki, 2 olsun. İxtiyari rəqəm verək, 2 olsun. Və sonra deyək, bizim Q0, yəni ki, başlanğıc nöqtəmiz olmalıdır, Q0. Bu mütləq olmalıdır. Bunu və yaxud da Q0'ımız və bir də ki, final, yəni ki, qəbul edici nöqtəmiz olsun, son nöqtəmiz. 2 dənə state'imizi çəkək və bunlardan biri başlanğıc nöqtə işarələnməsi, ox işarəsi və nöqtə final state işarələnməsi. Sonra delta. Delta nə idi? Qaydalarımız idi. Bunu tərcədə yazım. Qaydalarımız. Qayda. Deməli, əvvəlcə şərti təyin edək. Bu avtomata nə iş görsün? Bu maşın nə iş görsün? Deməli, deyək ki, məsələn, tək sayda birləri qəbul eləsin və qalan bütün sözləri rədd eləsin, reject eləsin. Yazaq şərti. Deməli, tək sayda birlər qəbul olunur. Deməli, qəbul olunmaqda nə demək idi? F-ə gedib çatır. Yəni ki, final nöqtədə dayanırsa, deməli, qəbuldur. Deməli, belə qaydalarımızı təyin edək. Deməli, bu bizim final state'imiz idi. Yəni ki, qəbul olunduğu nöqtə avtomatanın sözü qəbul etdiyi nöqtə, belə deyək. İndi fikirləşək, əgər 1 versək, 1 də bir sözündə, 1-də tək sayda 1 var. Ona görə bu qəbul olunmalıdır. Şərtə görə. Ona görə bu bizi aparıb final state-ə çatdırmalıdır. 1. Bəli. Sonra fikirləşək ki, 0. Çünki bizim əlifbamızda 0 və 1 var. Əgər başlanğıc nöqtədə 0 versəydik, bizi aparıb final nöqtəyə çatdırsaydı, düz olardı mı? Olmazdı. Çünki 0-da 1 yoxdur və şərt ödənmir. Şərtimiz nə idi? Tək sayda birlər olmalıydı. Tək sayda birlər. Deməli, 0 geri özünə qayıtsa şərt ödənmiş ola bilər. Olar. Çünki qəbul nöqtəsinə çatmır. Nə qədər 0 versək də Loridildə palçıqda fırlanan maşın kimi yerində dayanacaq. Bunları təmizləyək və 0-ı təyin elədik. Sonra deməli final nöqtədən 2 dənə yol çəkək. Biri özünə qayıtsın nöqtənin, biri də başlanğıc nöqtəyə. Belə. Deməli, biz bunları ixtiyarı işarələyək ki, sonra təyin edək ki, hansı düz, hansı səhvdir. Bura 0 yazaq. Və əgər 1 versək, qəbul edəcək. Yenə 1 versək, bu qəbul etməməlidir şərtə görə. Amma bizdə bura 1 yazsaydıq əgər, bu tezdən finala qayıdacaqdı və qəbul edəcəkdir. Bu qəbul olunmuş olacaqdı 11. Amma bu səhvdir şərtə görə. Çünki niyə? Cüt sayda 1 var və qəbul olunmamalıdır. Bu səbəbdən də bu 0-ı 1 eləyirik və tezdən yoxlamağa davam edirik. Başqa bir misal çəkək. 1 versək, sonra 0, sonra yenə 0 versək, sonra 1 versək. Buradakı 1-i silək 0 eləyək, çünki ancaq bir dənə 1 çıxa bilər bir nöqtədən. Sonra 0 yazsaq, bir neçə belə daxil etsək, 1, 0, 0. Bu qəbuldur. Birazdan izah edəcəm niyə. Qəbuldur. 11 yazsaq, 1, 1.
Bu qəbul deyil. 1, 1, 0 yazsaq. Bu da qəbul deyil. İndi izah edək niyə? Deməli, 1, 1, ən başdakına baxaq. 1, 1, 0, 0, 1, 0. Bu niyə qəbuldur? Qəbuldur. Çünki tək sayda, şərtə görə tək sayda 1 var, qəbul olmalıdır. 1 verəndə birinci başlanğıc nöqtəmizdən başlayırıq. Getdik, çatdıq, final, yəni ki, son nöqtəyə. Deməli, qəbul etdik. Sonra yenə 1 verdik, qayıtdıq arxaya. Bunda qəbul olmadı, çünki 2 dənə 1 var. Sonra 0 verdik, yerimizdə fırlandıq. Yenə 0 verdik, initialda, yəni ki, başlanğıc nöqtədə yerimizdə fırlandıq. Yenə 1 verdik, qayıtdıq final'a. İndi axırda accepted olub. Yenə 0 verdik, bu da accepteddir. Nə qədər 0 versək, bu hamısı qəbul olunacaq. Çünki tək sayda 1-lər var. Sonra 1, 0, 0-a keçək. 1 verəndə qəbul olunur. Sonra nə qədər 0 versək də qəbuldur. Çünki tək sayda 1 var. Sonra 11 verəndə 1, 1, 2 dənə 1 var. Bu qəbul olunmamalıdır. Baxaq nə olur. Başlanğıc nöqtədə 1 veririk, gedir, qəbul olur. 1 veririk və qəbuldan çıxır. Reject olur. Deməli, bu qəbul olunmur. Deməli, bu şərtə uyğundur. 2 dənə sayda 1 olduqda qəbul olunmalıdır. Sonra 1, 1, 0 verək. Yenə başlanğıc. Həmişə yadda saxlayın, başlanğıc nöqtədən başlayırıq və izləyirik. 1 verəndə gedirik final'a. Qəbul olunur və 1 verəndə geri qayıdırıq. Qəbuldan çıxırıq. Deməli, son nəticə olaraq 0 verəndə də yerimizdə fırlanırıq. Son nəticə olaraq nə olur? Qəbul olunmamış olur.